Deputat deyir ki, 3'dən çox uşağa müavinət verilməlidir. Azərbaycanda uşaqlı ailələr üçün müavinət və eləcə də digər güzəşlər 5'dən çox uşağı olan qadınlara şamil olunur. Hazırda 5'dən çox uşağı olan qadınlara sosial müavinətin aylıq məbləği hər uşaq üçün 105 manatdır. Bu, o deməkdir ki, hazırda ailədə 18 yaşına çatmamış 6 uşaq varsa, həmin ailə aylıq 630 manat, hər uşaq üçün 105 manat müavinət ödənilir. Eyni zamanda proporsional olaraq çox uşaqlı ailələrdə qadınlar daha tez pensiya çıxmaq hüququ əldə edirlər. Baxın dostlar, Azərbaycanda yalnız 5'dən çox uşağı olan qadınlara şamil olunur, 105 manat. Hər uşağa 105 manat, əgər o evdə 6 uşaq varsa, 630 manat onlara 18 yaşına qədər pul verilir. Yenə də pis deyil, əziz dostlar. İqtisadçı deputat Vüqar Bayramov bildirir ki, çox uşaqlı ailələrin daha yaxından dəstəklənməsi təqdirə layiqdir. Onun sözlərinə görə Azərbaycan təbii artıma malik olan ölkələrdən olsa da, belə təşviq edici metodlar ilə bu tendensiyanın qorunub saxlanması çox vacibdir bununla yanaşı. Çox uşaqlı ailələrin sayına yenidən baxılması və dəyişdirilməsi məqsədə uyğundur. Yəni 5 yox, 3'dən yuxarı. 3 də daxil olmaqla 3, 4, 5, 6 yəni bu uşaqlara deyir ki müavinət verilməlidir, uşaq pulu verilməlidir, yenidən baxılmasını təklif edir deputat. Belə ki, keçmiş ittifak dağılandan sonra çox uşaqlı ailələrin sayında kəskin azalmalar müşahidə edilməlidir, edilməkdədir dostlar. Bu isə çox uşaqlı ailə anlayışına yenidən baxılmasını zəruri edir. Dövlət Statistika Komitəsinin məlumatına əsasən sonuncu siyahıya almada 2 milyon 293 min ailə qeydiyyatdan keçib, 1 milyon 347 min ailədə isə 18 yaşadakı uşaqlar var. Say baxımından 2 uşaqlı ailələr üstünlük təşkil edir. 557 min ailə 557 min ailədə Azərbaycanda 2 uşaqlılardır, əziz dostlar. 6 və ya daha çox uşaq olan ailələrin sayı isə 16.169 ailədir. 9.332 ailədə 6 9.332 ailədə 6 3565 ailədə 7, 1748 ailədə 8, 1574 ailədə isə 9 və daha çox uşaq var. Göründüyü kimi 6 və daha çox uşağı olan ailələrin sayı ölkə üzrə ümumi ailələrin sayı ilə müqayisədə xeyli azdır. İqtisadçı hesab edir ki, bu baxımdan 3'dən çox uşağı olan ailələrə müavinətin verilməsi və pensiya yaşında güzəşin edilməsi baş verərsə, bu daha çox ailəni əhatə edə bilər. Onun sözlərinə görə hazırda 110 min ailədə 4 və daha çox uşaq var. Bu isə o deməkdir ki, çox uşaqlı ailə anlayışına yeni yanaşma olduğu halda 110 min ailə bu növ müavinətdən faydalana bilər. Bu baxımdan 3'dən çox uşağı olan ailələrə müavinətin verilməsi və pensiya yaşında güzəşin edilməsinin maliyyə yükünün hesablanması və buna uyğun qərarın verilməsi məqsədə uyğun olardı. Bu deputatın təklifi. Gəlin biz bunu dəyərləndirək, görək həqiqətən də buna ehtiyac var, yoxsa yox. Söz sizdə, dostlar. Söz sizdə. Azərbaycanda
çox uşaqlı ailələr artıq görürsünüz düşüb 1600. Çox uşaqlı ailələr əsas hesablanır 9, 8, 10. Amma görürsünüz dostlar nə qədər azalıb. Baxın nə qədər azalıb. 1748 ailədə 8, 1524 ailədə isə 9 və daha çox uşaqlı. Halbuki 1500 ailədə indi sovetlərdən danışırlar dostlar. Sovetlər vaxt. Sovetlər vaxt elə bir kətdə nə bilim, daha doğrusu bir sovetlikdə elə bir 1500 ailədə 8-10 uşaqlı ailələr vardı. Uşaqlar vardı. 8 nəfər, 10 nəfər, 7 nəfər. Görürsünüz ki, bunun da biz mən həmişə deyirəm dostlar. Məsələn, 1-ci Qarabağ savaşında 3 uşaq, 2 uşaq, 5 uşaq eyni gün 5 qardaş döyüşürdülər. Nə bilim, bəlkə də bir bölük yığılırdı qohuma qaraba, qan qohumlarından söhbət gedir, əmi uşağı, bibi uşağı. İndi onu yığa bilərsəm, orduya yığa bilərsəm, bəs bu günləri bizim ərazilərimiz genişlənir, sərhədlərimiz daha doğrusu bərpa olunub, əvvəlki sərhədlərimiz bərpa olunubdu. Zəngilandan tutmuş, Laçından tutmuş, getdi Tovuz, Qazaq, hələ bəzi kəndlərimiz var, onlar da alınır. Bu qədər əsgəri biz haradan tapacaq? Görəsən, onu hökumət, dövlət fikirləşirmi? Yoxsa deyəcəklər ki, çatışmır, necə məktəblərin 70-71% qadınlaşdırıblar, bəlkə ordunu da qadınlaşdırmaq istəyirlər. Deyəcəklər ki, qadınlar geçsin xidmət. Və o uşağı, ailəyə sən şərait yaratmalısan ki, pensiya yaşına tez çıxsın, uşaq pulu verilsin, 5 uşaq, 6 uşaq. Hara baxırsan, 1 uşaq, 2 uşaq. Açıq etiraf verirəm, hamı əziyyət çəkir, hamı saxlaya bilmir. Niyə saxlaya bilmir? Rüşvət, korrupsiya, məktəbdə, baxçada, hara baxırsan, rüşvət. Sizin təkliflərini necədir, əziz dostlar, dəyərli tamaşaçılar?